Hər vaxtınız xeyirli olsun. Instagram və YouTube kanalımızın dəyərli izləyiciləri, xoş gördük hər birinizi. Salmısı rayonu Zabrat Məhəmmədli yolunda Qubçalı 4 otaqlı həyət evi satışa çıxıb. Gördüyünüz bu həyət evidir. Ev 12 daş kürsülü qoşa daşla dikilib. Evin altında qaraj və əlavə yardımcı otaqlar da var. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Real müştərilər üçün də indirim olunacaq. Qiyməti münasibdir, bazar qiymətinə uyğundur. Hər kimə qismət olacaqsa Allah xeyrini versin. Padvalı hündürdür, ayaqüstə gəzmək mümkündür. Bütün otaqları da keçmək mümkündür. Yəni ki, divarların arası açıqdır. Daxil oluruq evə. Ev koridor sistemi ilə tikilib. Aboyu vurulub, kombisli sistemi xətti çəkilib. Evə daxil olarkən sol tərəfdə mətbəx yerləşir. Mətbəxi hardasa 3-4-dədir. Daxil oluruq qonaq otağına. Qonaq otağı da 3.5-in 6 olar. Dəyərli izləyicilər, ev haqqında məlumatı yeniləyim. Zabrat Məhəmmədli yolunda yerləşir. 2.2 sotda tikilib. Sənət Qubçada. 12 daş gözlü qoşa daşla tikilib. Evin altında qaraj və əlavə yardımcı otaqlar da var. Qiymət videonun aşağı hissəsində qeyd olunub, real müştərilər üçün də indirim olunacaq. Qiymətinə görə pis ev deyil, münasibdir. Bazar qiymətinə uyğundur. Növbəti yataq otağıdır. Bu yataq otağının ölçüsü haradasa təxmini 4-4.5-in 3 olar. Santral qovşağının aksesuarları da quraşdırılıb. Kanala abunə olub, videonu bəyənməyi unutmayın. Diqqətiniz üçün minnətdaram.